Özünüzü təqdim edin sizdə. İlk öncə hər birinizi salamlayıram. Mən Əliyə Vədilə. Siz hansı bölgəmizdən qoşulmuşuz? Bakı şəhərindən. Siz də Bakı şəhərindən. Bəs nə ifa edəcəksiniz? Xalq mahnısı Aydilbər ifa edəcəm. Sizə də uğurlar arzuluyuruq və alqışlarla yola salırıq. Nazlı dilber
Canan nazeler, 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 bülbül yazeler, yazeler, yazeler. Al sazı, çal sazı, et nazı, tönler oynasın. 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 Ədilə Əliyevanın ifasını dinlədik, hörmətli mühafizəvərlər və əlbəttə ki, söz dəyərli müslər heyəti üzvlərinindir. Məsum əlim, buyurun. Bugün mən çox istəmirəm, çox danışaq. Daha çox istəyirəm ifaları dinləyək, çünki bugün bayramımızdır, 8. 8 bal, təşəkkür edirik. Səkinə xanım. 8 bal, təşəkkür edirik. Arif müəllim. 8 balla qiymətləndirdi. Təşəkkür edirik, İlqar müəllim. Mən təşəkkür edirəm. Ən əvvəl sənin müəllimlər və çox gözəl bilinir. Hazırlıq səviyyən çox yüksək səviyyədədir və təcrübə də hiss olunur. Və mənə elə gəlir ki, o bizdə bəzən olur. Başlanğıcda çox yaxşı başlayırlar, sonra nəfəs kəsilir. Və inanıram ki, sən sona qədər eyni səviyyəni, eyni peşəkarlıq səviyyəsini bizə nümayiş elətdirəcəksən. Təşəkkür edirəm. Təşəkkür edirik. İlqar müəllim də 8 balla qiymətləndirdi Ədilə Əliyevanın ifasını. Nəzakət xanım, buyurun. Ədilə, biraz başlayanda kökə oturmadım. Ən 7 bal verim. Buyurun. Təşəkkür edirik. 7 balla qiymətləndirdi Nəzakət xanım. Teyyub müəllim, buyurun. Təbrik edirəm. Belə, yəni... Biraz da, bundan da yaxşı ola bilərdi. Bundan da yaxşı ola bilərdi. Uğurlar arzulayıram. 7 bal. 7 balla qiymətləndirdiniz. Təşəkkür edirik. Mələk xanım, buyurun. Mən də təbrik edirəm və bizim bu gözəl musiqiçiləri də təbrik edirəm ki, bütün bu müsabiqə boyu, yəni onlar da çox gözəl, yəni bizim iştirakçılarımızı müşahidə edirlər və Ədilə də yaxşı ifa elədi. Sadəcə çalış ki, hər zaman sözləri elə deyəsən ki, eşidilsin və bir də dağların başı qışda qar alar. Yəni, o vurğu qaralarla qar alar. Onlar hamısı onun mənasını, o sözün mənasını yəni bildirir. Mən də sənə 8 bal verirəm. Təşəkkür edirik. Sərdar müəllim, buyurun. 8 balla qiymətləndirdi Fərqanə xanım. Buyurun. Ədilə, gözəl səs oxudum, yəni səsin yerində idi. Mən öz fikrimi zəngulələrdə bildirəcəm. Zəngulələr biraz yerində olmalıdır. Gələn dəfə inşallah onlarda nəzərə alarsan və buna nəzərə 7 bal. 7 bal. Təşəkkür edirik. Ümumilikdə Ədilə Əliyevanın ifası bugün Münsüflər Heyəti üzvləri tərəfindən monitorlara diqqət. 69 balla qiymətləndirildi. Sizə uğurlar arzulayırıq. Gözləmə otağına yola salırıq.